Qax şəhərində bina evlərində görüşlərimizi davam elətdiririk, qapı-qapı gəzirik, qaxlarla görüşürük. İnsanlarımızla bir-bir görüşürük, danışırıq. Salam, salam, necəsiniz? Necəsiniz? İşləriniz necədir? Çox sağ olun, teşekkür ederim. Tanrınız deyəsən mənim. Buyurun, keçmişlər. Narahat olmayın, necəsiniz? Evdə kim var? Yoldaşımdır uşaq. Allah canı sağlar, çox vaxtınızı almaq istəmirik. Biz qapı-qapı ev-ev gəzirik, istəyirik. Düzdür, qaxlar məni tanıyır, amma yenə istəyirəm. Tanıyır, tanıyır. Bu seçkilərdə fəal olsunlar vətəndaşlarımız, qaxlılar. Üzr eləsə belin pləkanı qalxdım. İstəyirəm insanlar fəal olsunlar, səs vermədə fəal iştirak eləsinlər. Öz rayonunun, öz torpağından çıxmış bir insana səs versinlər. Mən də bir qaxlı kimi, deputatlığa namizəd kimi gəzirəm, qapı-qapı gəzirəm, ev-ev gəzirəm, kəndləri gəzirəm. İstəyirəm ki, qax cəmatı sentyabrın biri fəal olsun. Sizin, xatırlayıram, keçən seçkidən sizin bir mənzil şəraiti ilə bağlı bir probleminiz var idi, amma maşallah indi daha gözəl bir bina evində yaşayırsınız. Sağlığınızda qismət. Çox sağ olun. Necədir mənzil şəraiti, ailə üzvləri, rahatsız mı? Çox yaxşıdır. Neçə otağınız var? Üç otaqdır, orada bizim iki otaq idi. Hə, iki otaq əvəzində üç otaq veriblər, sağ olsun. Bir otağın özümüz artırmışdır. Prezidentimizin fərmanı ilə istismar müddəti başa çatmış mənzillərin. Qəzalı vəziyyətdə idi sizin bina deyəsən? İstismar qəzalı ola da bilərdi, çünki deyək ki, bizim zirzəminin döşəməsində bir demək olar ki, qopma yerləri bilinirdi. Sağ olsun, dövlətimiz bəyəndim bu binanı. Keçən il mi istifadəyə verilib, yoxsa bu il? Yox, haradasa bir 3 il var, biz keçən il köçmüşük. Siz 2023-də köçmüsünüz. Çox xoşuma gəldi, müasir, qəşəng. İşıq, qaz, su, yəqin ki, heç bir problem yoxdur da təminatda. Yox, heç bir, hər şey yaxın. Həm işıqlı, həm gözəl, həm isti, istilik sistemindən. Maşallah, çox müasirdir. Təbrik edirəm həm çox yeni mənzilə köçmək münasibəti ilə, həm də... Yox, çox sağ olun, narahat olun, narahat eləmirəm. Çox sağ olun, minnətdarım. Mən sizi tanıyıram qiyabi, yadımdadır o Qax Kukla Teatrın aktyor rejissorlarındansınız. Sizi bir neçə dəfə görüşmüşük, sadəcə yaddaşım təzələyə bilmirdim, indi xatırlayıram. Allah sizi var eləsin, istəyirəm seçkilərdə fəal olasınız. Bir qax sakini kimi, bir qaxlı kimi sizi tanıyan, sizin də tanıdığınız bir insana səs verəsin. Mən inanıram sizə. İnşallah seçkilərdə yaxınlar ailəmiz olaraq, biz sizə səs vermək istəyirik. Minnətdarım. Çox sağ olun, çünki həm qaxımızın bir, deyək ki, qaxımızın sakini kimi və yaxud da ki, qaxımızdan çıxmış bir ziyalı kimi sizə səs vermək istəyərdim. Var olun, minnətdaram. Mənim də elə əsas güc mənbəyim qaxlılardır. Mən əminəm ki, qaxlılar bu dəfə fəal olacaqlar. Sizin kimi ziyalı, zəhmətkeş, yaradıcı insanlar səs vermədə fəal iştirak edəcək. Var olun, sizi çox narahat eləmək istəmirəm. Evdə də salam, yox, inşallah növbəti dəfə deputat kimi gələcəm. İnşallah. Sağ olun, minnətdaram sizə. Sağ olun.